Salam, hər vaxtınız xeyir əziz dostlar, tamaşaçılar. 14 yanvar, havanın temperaturu 14 dərəcə. Sizi hardan salamlayıram? Deməli, bura Mersin və Antalya'nın kəsişdiyi yerdir. Gördüyünüz o köy, yəni o kənd Mersin və Antalya'nın sınırıdır, sərhəddidir. Gördüyünüz o təpələr artıq Mersindir. Bu tərəf isə biz olduğumuz tərəf isə Bu tərəflər isə artıq Antalya'nın ərazisidir. Bura Antalya Qazi Paşaya bağlı olan Yakacıq köyüdür, Yakacıq kəndidir. Aşağıda yəni sözlə tərifə, izaha ehtiyacı olmayan bir mənzərə var. Onu şəxsiz izləyin. Orada çimərlikdir. Yəni çox gözəl dağ mənzərəsi, möhtəşəm bir yer. Qarşı tərəf boydan boy dəniz. Bizim bugünkü səfərimiz Mersin və Adana şəhərləri nədir? Türkiyənin cənubuna doğru gedəcəyik inşallah. Digər videolarımızı izləyin. Maraqlı videolar həm Mersindən, həm Adanadan çəkib sizə göstərəcəyik Allah qoysa. Burada isə hal-hazırda dayandığımız yer Doğa kafesidir. Burada bizim dostumuzun belə bir yeri var. Bal satılır, gözləmə, tost. Yolunuz bura çıxsa mütləq burada maşınınızı saxlayın. Tam Mersin və Antalya'nın sərhəddində oturub belə gözəl mənzərəni izləyə-izləyə gözləmədən yiyə-yiyə istirahat edib yolunuza davam edərsiniz. Bəli əziz dostlar, inşallah Allah qismət eləsə öncə Mersin gəlir, sonra dalıca 1 saat, saat yarımlıq məsafədə Adana şəhəri yerləşir. Hər iki şəhər çox böyüdür. Maraqlı, gözəl videolar olacaq inşallah. Bizi izləyin. Düşünürəm ki, sizin üçün də maraqlı olar. Bununla da Mersin-Antalya sınırında yerləşən Yakacıq köyündən olan videomu, Doğa kafesindən olan videomu yekunlaşdırıram. Hamıya xoş arzular, xoş niyyətlər, gözəl istirahətlər. İnşallah gələn videolarda görüşərik. Sağ olun, var olun.